Xaçmazda açıq ərazidə yanğın baş verib. Hadisə Sibiroba kəndində qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinə verilən xəbərə görə əraziyə dövlət yanğından mühafizə və xüsusi riskli xilas etmə xidmətlərinin qüvvələri cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən meşə massivinə yaxın ərazidə məişət tullantıları, qamışlıq və kölkosun yandığı, alovun meşə ərazisinə keçmə riskinin yüksək olduğu müəyyən edilib. Yanğın nəticəsində təxminən 500 kvadrat metr sahədə məişət tullantıları, 3 hektar sahədə kölkos və 7 hektar sahədə qamışlıq yandı. Həyata keçirilən tədbirlər sayəsində alovun genişlənərək meşə zolağına keçməsinə imkan verilməyib və söndürülüb.